yaz çiçeğidir. Tez dayanır, tez gül açır, boyatır. Burada səhər yuxusundan adamı bülbüllərin cəh-cəh səsi oyadır. Burada ağa körpü uşaq kimidir. Gah tutulur, gah ağlayır, gah gülür. Burada səhər buludlarında şünlən, qayalara qızıl güllər tökülür. Göylərində at oynadır şimşəklər, bir an olur gür yağışı dolusu. Əlvan çiçək xalları yamacda, baş qaldırır nərgiz gözü dolusu. Qayalarda tərlanları qıy vurur, dan atanda maral gəlir çeşməyə. Qız gəlinlər gündə olmamış oyanır, dəstə-dəstə bulaq üstə keçməyə. Mən torpağın qüdrətinə heyranam, yüz ziynəti, yüz rəngi var hər ildə. İnsan vaxtsız nə qocalar, nə ölər, torpaq kimi gücü olsa könüldə, torpaq kimi gücü olsa könüldə.